Salamlar hər kəsə. Bugün sizlə kimyadan 2026-cı ilin model testlərinə baxacağıq. Birinci bloka baxırıq hazırda. Dərslərimizə onlayn və əyani şəkildə qoşula bilərsiniz. Hər hansı bir sualınız olarsa, dərslərlə bağlı ətraflı məlumat almaq istəyərsinizsə, qeyd etdiyim 070 293 94 19 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi keçək model testlərin izahına. Ümid edirəm faydası olar. Amma əlavə olaraq onu qeyd etmək istəyirəm ki, model testlər yalnız abituriyentlər üçün nəzərdə tutulmur. Necə? Abituriyentlər üçün, bəli, bu əsas bir istiqamət verici test modelləridir. Lakin onu qeyd etmək istəyirəm ki, MİQ-də hər il mütləq şəkildə model testlərdən indiyə qədər istifadə olunmuş model test nümunələrindən minimum 3 sual salınır. Birə-bir eynisi də ola bilir. Sadəcə tərkibində müəyyən xırda dəyişikliklər edilməklə eyni, oxşar tipləri salına bilir. Ona görə model testləri MİQ və sertifikasiya hazırlaşan müəllimlərin də, müəllim olmaq istəyənlərin də işləməsi tövsiyə olunandır. Abituriyentlər üçünsə birmənalı olaraq. Başlayaq izahımıza. Deməli, birinci sualla başlayaq. Qrafik verib bizə və qrafikdə qeyd edir ki, bu qrafik oksigen ozon çevrilməsi reaksiyasına aiddir və proses gedir 1 litrlik qabda, yəni V bərabərdir 1 litrə, bu bizə lazım olacaq. Reaksiya isə oksigendən ozonun alınması reaksiyasıdır. Bu reaksiya bildiyinizə görə dönən reaksiyadır, ona görə hər iki istiqamətdə oxu qeyd edirik. Nəticə olaraq tarazlıq sabiti istəyir bizdən. Biz ənənəvi olaraq başlanğıc sərf olunan, alınan və tarazlıq cədvəlimizi quraq. Oksigen üçün başlanğıc nədir? Oksigen üçün başlanğıc 4x-dir. Lakin oksigendən geri qalan x-dir. Ozonda başlanğıc təbii ki 0-dır. Amma alınan 0,4-dür. Bu deməkdir ki, ozon sonda da 0,4 mol alınıbdır. Ozonun 0,4 alınması zamanı sərf olunan biz oksigenə baxa bilərik və buradan deməli baxırıq ki 0,4 ozon alınanda nə qədər oksigen sərf olunmuş olmalıdır. Tənliyə əsasən 3 oksigen sərf olunursa, oradan 2 ozon alınırsa, nə qədər oksigen sərf olunub ki, 0,4 ozon alınıbdır. Bu halda x bərabər olur 0,6-ya. Deməli, oksigen sərf olunubdur 0,6 qədər. Və biz buradan necə istifadə edə bilərik? Biz buradan x-i çıxartmalıyıq. Təbii ki, bu x-i necə tapa bilərik? Bilirik ki, biz başlanğıc qatılıq və ya başlanğıcda götürülmüş maddə miqdarı sərf olunan ilə tarazlıqda olanın cəminə bərabərdir. Bizim əlimizdə başlanğıc yoxdur və tarazlıq yoxdur, amma sərf olunan dəqiqdir. Deməli, sərf olunan bərabər olmalıdır başlanğıc ilə tarazlığın fərqinə. Bu halda sərf olunan 0,6-dır, bərabərdir başlanğıc 4x, tarazlıq isə x-dir. Bunu tənli şəklində həll etsək, 0,6 bərabərdir 3x-ə, x də bərabərdir 0,2-yə. Onda x-in qiymətini yazırıq yerinə 0,2. Tarazlıq sabiti hesablayırıqsa, biz burada qatılıqdan istifadə etməliyik. Bilirsiniz ki, tarazlıq sabiti qatılıqlara nəzərən hesablanır. Əslində, bu necə olmalıydı? Qatılıqla S ilə və yaxud da belə kvadrat mötərizə ilə göstərirdik. Ozonun kvadratı bölünsün oksigenin kubu. Bu şəkildə olmalıdır. Burada qatılıqdan istifadə edirik. Qatılığın düsturu bilirsiniz C bərabərdir. Nü bölək V-yə bərabərdir. Bizdə maddə miqdarı var və V var. V bizdə 1 litr veribdir. Bunu başda yazdıq ki, bizə lazım olacaq. Yəni 1 litr o deməkdir ki, məxrəcimiz 1-dir istənilən halda. Yəni buradan da o nəticəyə gəlirik ki, C nü ilə elə nüyə bərabərdir. Heç düz mütənasibdə demirəm. Birbaşa C nüyə bərabərdir. Onda mən həmin bax bu düsturda istifadə edə bilərəm və yaxud da testdə qarşınıza çıxanda bu halda həcmi ayrı verib sizə maddə miqdarı ilə verəndə məsələni yaxşı olar ki, bax bu düstur nədir bu düstur yox, cədvəl ki hazırlayırıq ha. O cədvəldə siz birbaşa keçin qatılığa, ondan sonra gedin düstura.
Burada maddə miqdarı ilə saxlayıb, sonra gedib düsturda onu qatılığa çevirəndə uşaqlar çox vaxtı səhv eləyirlər. Yaxşı olar ki, cədvəlin üstünə keçirin. Yəni 0.2 böl 1, 0.4 böl 1. Yəni 1-ə bölmə ədədin özü deməkdir. Onu da biz, oy, hara getdi bu? Bircə dəqiqə. Baxaq görək bizim yazdığımız. Hə, buradadır. Əlavə edə bilirikmi? Bunu əlavə edə bilmədik. Yaxşı olmadı. Təzdən yaradıram bunu. Bir balaca səbirli olaq. Əlimdəydi çıxdı. Çıxan kimi də hər şey olur alt üst. Səhifəni də düzəldək. Bayaqdan yazdıqlarımız getdi, amma yəni siz yəqin ki, qeydlərinizi götürdünüz. Orada k bərabərdir, kt bərabər olacaq 0.4-ün kvadratı bölək 0.2-nin kubuna. Bu da bərabər olur. İxtisarlarımızı edə bilərik. Mən həmişə uşaqlara deyirəm, bunu sadə vuruq şəklində yazın. Hesablayıb özünüzü çətinə salmayın. 0.2 vur 0.2 şəklində. Bir dəfə, iki dəfə, bir dəfə, iki dəfə, bir dəfə düşsün. Burada düşsün 0.1. Bu da eləyər, bərabərdir 20. Deməli, buradan biz alırıq cavabımız C variantı. Tarazlıq sabiti 20-yə bərabərdir. Sonra baxırıq ikinci sualımıza. İkinci sualda maddə X maddəsidir. Molekulunda rabitələrin əmələ gəlməsində iştirak edən orbitalların sayı qeyd olunubdur. Hibrid orbital sayı ilə qeyri-hibrid orbitalın sayı bir-birinə bərabərdir deyir. Aha, baxın, bu şərtə baxırıq. Hibrid ilə qeyri-hibrid bir-birinə bərabərdir. Onda biz verilən nümunələrə baxaq. Birincidə söhbət CH4-dən gedir. CH4-də karbon sp3-dür. Ona görə onun hibridi elə 4-dür. Qeyri-hibriddə hidrogenlərin sayı qədər oldu 4. İkincidə C2H2-dən söhbət gedir. Bunu mən bu şəkildə yazmaq istəyərəm. Hidrogenlər yanında. Biz bilirik ki, əgər 2 pi rabitəsi varsa, o karbonlar sp halındadır. 2 karbon sp halındadırsa, ümumilikdə 4 hibrid orbitalı var deməkdir. Qeyri-hibrid orbitallarına baxsaq, hidrogenlərin sayı və pi rabitələrin 2 misli. 2 pi rabitəsini 2-yə vuranda 4 eləyəcək, üzərinə də 2 hidrogen gələndə 6 eləyər. Üçüncüyə baxdıq, C3H4-dən söhbət gedir. Yine bu şəkildə yazıram. Hibrid orbitalların sayı 2 karbon sp-dir. 1 karbon isə sp3-dür. 4 və 4 üstünə gələndə 8 hibrid orbital olur. Qeyri-hibridləri saysaq 4 hidrogenlərdir. 2 də pi rabitə varsa, onu da 2-yə vuranda 8 edir. Dördüncünü də yoxlayaq. C2H6-dır. C2H6-da CH3 açıq formada yazıram. Karbonlar sp3 halındadır. Ona görə hər karbona 4 orbital, 2 karbon olduğu üçün 8 hibrid orbitalı var. Hidrogenlərin sayısı 6-dır. Deməli, 6 da burada qeyri-hibrid orbital oldu. Bizə deyir ki, hibrid ilə qeyri-hibrid bərabər olsun. Onu da biz götürməliyik birincini və üçüncünü. O da olur C variantı. Sonra gələk üçüncü çalışmaya baxırıq nümunəyə. Etilaminin tam yanması zamanı alınan qaz qarışığını. Etilamin deyirsə, birinci biz bu etilamini bir yazaq. Sonra bunun yanması deyir. Bir onu yandıraq. Yandıranda bunlarda nə alınır? Karbon qazı, su və azot. Əmsallaşdırsaq, azota görə mən sol tərəfə 2 yazıram. Karbonların sayı oldu 4. Hidrogenlərə baxıram. C2H5-dir. Suyun qarşısına mən yazmalıyam 5. Oksigenləri sayıram. 4, 2, 8. 5 də burada 10. 8, 2, 13. Yox, neçə eləyir? 4, 2, 8. Mən bura nə yazdım? Mən bura niyə 5 yazdım? Hidrogen sayı fərqlidir ya. Hidrogen, burada amində də hidrogen var. Bir də ona baxın. Burada hidrogen 7-dir. 7-ni 2-yə vururuq. 14, 14 2-yə bölük 7. Onda 8 dəfə, 8 oksigen, 7 oksigen, 15. 15 oksigeni 2-yə böləndə elir 7,5. Əmsalında 7,5. Normalda biz öyrənmişik ki, əmsalda kəsili qiymət olmaz. Düzdür? Amma bizim məsələdə oksigenin əmsalı bizə vacib olmadığı üçün elə bu şəkildə saxladım. Deyir ki, etilaminin tam yanması zamanı alınan qaz qarışığının artıqlaması ilə götürülmüş qələvi məhluldan keçirdilər.
Təbii ki, bu qaz qarışığını qələvi məhlulundan keçirdəndə azot reaksiyaya girməyəcək. Girən karbon qazı olacaq. Qaz qarışığının mol miqdarı neçə faiz azalar? Təsəvvür edin, burada İstənilən əmsalda götürə bilərik bu arada. Yəni deyirsiniz, müəllim, əmsallaşdırmanı kəsirli qiymətlə elədiniz. Niyə belə oldu, tam olmadı? Fərqi yoxdur. Bunu istəyirsiniz bütün əmsalları 2-yə vurun, nəticə dəyişməyəcək. Eyni gedir. Yəni 4x qədər karbon qazı alınır. 1x qədər azot. Demək istədiyim budur nəticədə. Və yaxud da istənilən halda belə olur. Yəni istəyir bunun əmsalında 2 olsun, istəyir 4 olsun, fərqi yoxdur. Nəticə belədir. 4x və x şəklində. Toplamda 5x qədər qaz qarışığı alınır. Və deyir ki, qələvi məhlulundan keçirdirlər. Qələvi məhlulundan keçirdəndə orada reaksiyaya girən nə olacaq? Təbii ki, karbon qazı olacaq. Karbon qazı nə qədər girir? 4x qədər. Deyir ki, ümumi qaz qarışığının mol miqdarı neçə faiz azalar? Yəni bu 4x girəcək də reaksiyaya. Ümumi qarışıq isə 5x-dir. Bunu da faizə çevirəndə edir 80%. Deməli, bizim qaz qarışığımızın 80% reaksiyaya girdiyi üçün ümumi miqdarımız azalmış olur. 4-cü sualımıza baxırıq. Hidroliz etməyən. Mən burada bunu götürüm ki, istədiyim yerləri seçə bilim. Hidroliz etməyən X duzun suda doymuş məhlulunun qızdırılması zamanı şəkildə göstərildiyi kimi suyun müəyyən miqdarı buxarlanmışdır. Bu zaman duz çökməmişdir. Nə qədər su buxarlanmışdır? Gəlin ona baxaq. 450 qramlıq məhlul idi, qaldı 440 qram. Deməli, buradan 10 qram su buxarlandı. Və daha sonra məhlul tədricən əvvəlki temperaturuna qədər soyudulmuşdur. Fikir verirsiniz, 25 dərəcə idi əvvəldə, indi də 25 dərəcəyə soyuduldu. Əvvəldə doymuş idi, indi də doymuş olacaq. Bu duzun 25 dərəcə Selsi temperaturda həll olma əmsalını müəyyən edin. İndi biz nəyə baxırıq? 440 qram 80 dərəcədə məhlul idi. Biz onu 25 dərəcəyə qədər soyudanda orada artıq olan duz çökür. Yəni 80 dərəcə, axı duzları həll etmək üçün bizə yüksək temperatur lazımdır. Bərk maddələrin həll olması temperaturla düz mütənasib asılıdır da. Duzlar orada temperatur artanda başlayır yaxşı həll olmağa. Temperatur azalanda ayılır ki, bu o deyil axı. Həmin temperatur deyil. Qayıtmalıdır. Yəni öz doymuş vəziyyətinə qayıtmaq üçün tərkibində artıq olan duzu özündən ayırmalıdır. Bu bir növ kristallaşdırma üsuludur da yoldaşlar. Onda 440 qramın 420 qramı qalıbsa məhlul olaraq. Bu deməkdir ki, oradan 20 qram duz çöktü. Fikir verirsiniz, 10 qram su çökəndə 20 qram duz çöktü. Daha doğrusu 10 qram su itirəndə orada 20 qram duz ayrıldı. Bu deməkdir ki, 10 qram su 20 qram duz həll edirmiş. Yəni bizim MX-imiz 20 qram qəbul edək. M suyu da 10 qram qəbul edək. Biz buradan KH-ı tapa bilərik rahatlıqla. KH bərabərdir 20 böl 10 vur 1000. O da edər necə? 2000. 2000 də var D variantı. Ümid edirəm fikrimi çatdıra bilirəm sizə. 5-ci sualda 5-də deyir ki, metal NO3N duzudur. Tam hidroliz edir və dissosiasiya edir. Əgər bu və deyir ki, X ilə Y-in cəmi 40-a bərabərdir. Yox, 4-ə bərabərdir, sorry. Tam hidrolizi X ilə işarə edir mərhələ sayını. Dissosiasiyanı da Y ilə. Mən formula baxanda nə görürəm? Siz bu formula baxanda nə görürsünüz, yoldaşlar? Formula baxanda görürük ki, bu bir normal duz quruluşudur. Düzdür? Normal duzdursa, bu neçə mərhələdə dissosiasiya edəcək? İstisnasız bir mərhələdə. Əgər bu bir mərhələdə dissosiasiya edirsə və ümumilikdə X ilə Y-in cəmi 4-ə bərabərdirsə, deməli X üstə gələk 1 4-ə bərabərdir. X isə bərabərdir 3-ə. X bizə nəyə verir? Tam hidroliz mərhələlərinin sayını. Bu da deməkdir ki, burada N-in yerində dayanan ədəd 3 imiş. Ki, bu 3 mərhələdə dissosiasiya edə bilir, hidroliz edə bilirmiş. 3 mərhələdə hidroliz edəcək. Ondan bizə nə istəyir? Heç nə, elə N istəyir. N-in də sayını tapdıq. 3. O da olur C variantı.
Nəyə görə tapdıq? Bir də üstündən gedirəm. Baxanda görünür ki, bu bir normal duzdur. Normal duzdursa dissosiasiyası bir mərhələdə gedəcək. X ilə Y, yəni hidroliz və dissosiasiya mərhələlərinin cəmi 4-ə bərabərdirsə və oradan dissosiasiya bir mərhələdirsə, onda biz hidrolizin 3 mərhələdə getdiyini deyə bilərik. Bu da N-in sayının 3 olduğunu bizə deyir. 6-cıya baxırıq. Qırmızıya keçim. 6-da deyir ki, R1 S 3 qat rabitə R2. Maddənin adı 2,2,5 trimetil heksin 3. İndi mən bunu bir də aşağıdan yazacağım. Heksin deyir. Heksin deyirsə bunun 6 karbonu var. Düzdür. Zəncirdə 3. Bu şəkildə yazdım. 2, 4, 6. Heksin 3 deyir. Heksin 3 deyirsə tam da düzgün yazmışam. Gəlir, hardan saysam heksin 3 olur. Sonra gəldim radikallara. 2, 2. İkincidə deyir ki, mən 1, 2, 3, 4, 5, 6 deyə nömrələsəm. Çünki hansı başdan gəlsəm eyni cür nömrələnir. İkincidə 2 metil radikalı, bir də 5-cidə 1 metil radikalı var. Mən formulumu qurdum. Düzdür? İndi mənə nə deyir? Deyir ki, R1 və R2 radikallarının birləşməsindən alınan maddəni səmərəli üsulu adlandır. Onda mən baxıram ki, bura əvvəldən var idi. Mənim bundan işim yoxdur. Radikalım olur bu hissə və bu hissə. İndi bunları bir-biri ilə birləşdirəcəm. Onlar bir-birinə birləşdirəndə bu üçlü butil radikalıdır, birləşir izopropil ilə. Bunu deyir səmərəli üsulu adlandır. Səmərəli üsulu adlandıranda qayda necədir? Ən çox şaxa verən karbonu özümüz üçün metan qəbul edirik. Ona birləşən radikalları sayları nəzərə almaqla kiçikdən böyüyə sadalayıb sonda metan sözü deyirik. 3 metil radikalı var. Ona görə buna deyəcək trimetil. Sağda izopropil radikalı var. Şaxəli quruluşda olduğu üçün bu izopropil hesab olunur. İzopropil metan. Deməli, trimetil izopropil metan. O da oldu C variantı. 7-ci suala baxıram. Hansı maddənin polimerləşməsi zamanı sp3 və p orbitallarının örtülməsi hesabına rabitə yaranır? Deməli, sp3 və p orbitallarının örtülməsi hesabına rabitə yaranır. Gəlin burada variantlara baxaq. Burada p orbitalı ümumiyyətcə harda var? P orbitalı var bir xlorprində, bir də var vinil xloriddə. Düzdür, xlora görə. Digərlərində yoxdur. İndi mən nəyə baxmalıyam? Mən baxmalıyam ki, bu xlorun birləşdiyi karbon atomu sp3 halında olsun. İki versiyam var. İkisini də yoxlayacağım sizə göstərmək üçün. Deməli, B-dən başlayıram yoxlamağa. B vinil xloriddir deyək ki, və bu şəkildədir. 2 qatı var. Onun polimerləşməsi olacaqdır bu şəkildə. Düzdür. Ay, tərsinə başlayayım. Səkadan başlayacaqdım. Vinil xlorid. Vinil xloriddə olduğu zəncirin bu şəkildə. Bu karbonlarımda pi rabitəsi olmadığı üçün karbonlarım sp3-dür. Onlara birləşən xlor P-dir. Deməli, cavabım B-dədir. Bəs yaxşı, A niyə olmadı? Gəlin A-ya da baxaq. Xlorpren deyir. Xlorpren budur. Düzdür. Xlorprenin polimerləşməsində pi rabitənin biri qırılıb zənciri uzatır, digəri isə keçir ortaya. Amma xlor qalır yerində. İndi gəlin xlorun birləşdiyi karbona baxaq. Onun ətrafında bir pi rabitəsi olduğu üçün həmin karbon sp2 halındadır. Onda biz B variantını niyə götürmədik? Burada sp2p örtülməsi var. Bizdən isə tələb etdiyi sp3p örtülməsidir. Ona görə cavabımız A yox olur, B variantı. Sonra gəldik 8-ci suala. Dövri sistemlə bağlı sualdır. Dövri cədvəllə. Dövri cədvəlin 3-cü dövründə yerləşən X atomunda normal halda P elektronlar ümumi elektronların 60%-ni təşkil edir. Hər hansı bir 3-cü dövrdə yerləşən X elementinin danışırıqsa, onda orada elektronların yerləşmə ardıcılığı belə olacaq. 1s2, 2s2, 2p6, 3s2, 3pn olsun. Bilmir yaxın neçədir. Deyir ki, baxın, X atomunda normal halda P elektronlar olacaq 6 üstə gələk n qədər. 2p6 və 3pn. Elektronlar ümumi elektronların 60%-ni təşkil edir. Yəni bunlar 60%-dir.
Ümumi elektronlar nə qədərdir? 2, 4, 6, 10. Üstünə 2 gəldi. 12. 12 üstə gələk n. 12 üstə gələk n isə 100%-dir. Bu hesablamalarımızı aparsaq, 60 ilə 100-ü ixtisar edirəm. Bu 3 dəfə düşdü, bu 5 dəfə düşdü. Vurub açacağım. 3 vuraq 12 üstə gələk n. Çarpaz vurmalıyıq axı. 5 vuraq 6 üstə gələk n. 3, 12, 36 üstə gələk 3n. Bərabərdir 30 üstə gələk 5n. Buradan 2n bərabərdir 6-ya. N də bərabərdir 3 cavabını alırıq. Deməli, normalda bizdə xarici quruluşu 3s2, 3p3 olmalıdır. Və bizə nə deyir? Deyir ki, x-in p orbitallarında olan, maksimum həyəcanlanmış halda, fikir verin, bax, bizdə məsələ buradadır. Maksimum həyəcanlanmış halda x-in p orbitallarında olan elektronların sayı s orbitallarında olan elektronların sayının neçə dəfə çoxdur? Təbii ki, burada həyəcanlanma halında 3-ün d-si boş olduğuna görə P-dəkilər onsuz da tək halındadır. İstəsəz burada qeyd edib göstərə bilərəm. S cüt haldadır. P-də 3 xana var və hər birində elektronlar tək-təkdir. Çünki 3P3-dür də. 3D isə 5 xanası var və boşdur hamısı. Bu halda 3S-dən biri keçəcək 3D-yə. Onda S-də olur 1 dənə. Düzdür? 1 orbital. Bir elektron. 3D-də də olur 1. Yəni 3S 2 yox artıq 3s1, 3p3, 3d1 olur. Bu halda deyir ki, p orbitallarında olan elektronların sayı s orbitallarında olan elektronların sayı neçə dəfə çoxdur? P-də hazırda neçə elektron var? 6 və 3. Yəni P-də olan elektron sayı bərabərdir 9-a. S-də olan elektron sayı neçədir? 2, 2, 1. O da elədir. S-dəki elektronlar 2, 2 və 1. 4, 5. Deyir P-dəkilər S-dəkilərdən neçə dəfə çoxdur? 9-u bölərik 5-ə, o da edər 1,8. Oldu cavab Y variantı. Maraqlı, çaşdırıcı sualdır. Niyə çaşdırıcıdır? Maksimum həyəcanlanmış vəziyyətdə sözünə fikir vermək lazımdır. Əgər fikir verməsəydik nə olardı? Gəlin ona da baxaq. Biz əgər deyə bu sözü görməsəydik, P-dəki elektronların sayı 9-dur, S-dəkilərin də sayı 6 idi. Həyəcanlanmadan 6 olur axı. 9-u bölərdik 6, eləyərdi 1,5, onda gəlib götürərdik biz B variantını. Fikir versiniz, bir diqqətsizlik bizi bir sual bahasına başa gəlirmiş. Gəldik növbəti sual. Artıq mən sualın sayını itirdim. Burada nömrələr yoxdur. 8 olar da yəqin, hə? Biz neçəyə baxdıq? Biz 8-ə baxmışıq. Biz indi baxırıq 9-a. 9-cu sual. Hansı mərhələlər oksidləşmə reduksiya reaksiyasıdır? Heç bunu yazmağa gərək yoxdur, yoldaşlar. Həmişə bizim bir sözümüz var. Harada bəsit maddə varsa, oksidləşmə reduksiyadır. Bəsitdir, bəli. Bəsitdir, bəli. Cavablar da zaten 2 dənədir. Heç o birlərini yazmaya ehtiyac yoxdur. Ona görə cavab olur konkret 1, 3 A variantı. Heç bunu yazmaq gərək deyildi. 10-cu suala baxıram. Onda H2S və SO2-nin reaksiyası zamanı maddələrin mol sayının zamandan asılı olaraq dəyişməsi qrafiki verilmişdir. Alınan maddələrdən biri 1,8 mol florla tam birləşmə reaksiyasına daxil olur. Gəlin biz birinci bu reaksiyanı yazaq. H2S ilə SO2 arasında gedən reaksiyanı yazırıq. S və su alınır. Əmsallaşdırmalıyıq. 2 bura, 2 bura yazsaq. S-in sayı solda 3-dür, sağda da 3 yazmalıyıq. Bərabərləşdirdik. Buradan alınan maddələrdən biri 1,8 mol florla birləşmə reaksiyasına daxil olur deyir yoldaşlar. Burada suda florla reaksiyaya girir. S də girir. Amma birləşmə reaksiyasına S daxil olur. Deməli, biz S-in florla reaksiyasını yazmalıyıq. Alınacaq S flor 6. Bu florun 3 mol reaksiyaya girdiyini göstərir. Deyir ki, 1,8 mol florla reaksiyaya daxil olur. Bu zaman nə qədər X girəcək? S qədər, bilmirəm molunu. Tərs nə dedim? Nə qədər S girəcək? X mol. Amma normalda 1 mol S girəndə oradan 3 mol florla reaksiyaya girmiş olur. Mən artıq dəli olacam. Aha. Onda X-i tapsaq, X bərabərdir 0,6 olmalıdır. Bu o deməkdir ki, reaksiyadan 0,6 mol S alınıb. Bu bizə nə deyir? Bu X nəyi ifadə edir? Zamanı maddələrin mol sayının zamandan asılı olaraq dəyişməsi qrafiki verilmişdir. Aha.
Alınan maddələrdən biri. Aha. Bu deməli bizə verdiyi qrafik başlanğıcda eyni molda götürülmüş H2S və SO2-ni nəzərdə tutur. Ki bunlardan, bax bu nöqtə H2S ilə SO2-nin başlanğıcda götürüldüyü miqdarını göstərir. Və bizə deyir ki, burada hansısa birindən X mol artıq qalıbdır. Onu tapın. Onda biz deyərik ki, tənliyimizə baxırıq. İstəyir tənliyi aşağıdan bir də yazım. 2H2S üstə gələk SO2 alınır 3S üstə gələk 2H2O. Belə olanda biz görürük ki 0.6 mol S-dən alınır. Bu halda SO2 nə qədər girir? H2S nə qədər girir? H2S-ə X deyirəm, SO2 Y deyirəm. Amma tənliyimə baxanda görürəm ki 2 mol H2S girəndə 1 mol SO2 girir və 3 mol S-dən alınır. Bu halda X bərabər olur, çarpaz hesablayıram. 2-yə 3-dürsə X-ə 0.6, X eləyir 0.4. Y də bu halda eləyir 0.2. Deməli, biri tamamilə sərf olunub, digərindən isə artıq qalıbdır. Bu nə olacaq? Əgər mən hər ikisini eyni molda götürürəmsə, biri tam sərf olunub, digərindən artıq qalırsa, bu götürmüş olmalıyam mən bunları 0.4 qədər. Düzdür? 0.4 götürmüşəm. Bu H2S imiş, tam sərf olub. Bu isə SO2 imiş, 0.2 sərf olub, 0.2 qədər də qalıb. S-i deməli, əgər mən 0.4 götürsəydim, onun 0.2-si girəndə yerdə 0.2-si qalacaqdı. O da cavab olurdu D bənd. Sonra baxırıq növbəti sualımız. Uyğun olanları müəyyən edin deyir. Propilen və divinil. Gəlin bir propileni yazaq. Bir də divinili yazaq. Bunları yazdıq. İndi müqayisə edəcəyik. Müqayisədə deyir qaz halındadır. Qaz halındadır fikri hansına aiddir? Deməli, propilen qaz halındadır. Bunu bilirik, düzdür? Divinildə necədir vəziyyət? Divinil də butadiyen 1,3-dür. O da bilirik ki, qaz halındadır. Deməli, 1 gəldi ortaq. Sonra, ikincidə polimerləşmə məhsulunda pir abidəsi var. Hansının 2 pisi varsa, onun biri qalacaq. Deməli, pir abidə polimerləşmədə divinil üçün keçərlidir. Molekulunda 6 hidrogen atomu var. Onu mən belə yazım da. C3H6, bu isə C4H6. Bəli, 6 hidrogen hər ikisi üçün keçərlidir. Getdi ortaya. Molekulunda bir metil qrupu var. Metil qrupu bilirsiniz CH3-dür. CH3 propilində var. Divinildə yoxdur ümumiyyətcə. Ona görə 4 də gəldi bura. İndi variantlara baxaq görək hansı variant uyğundur. 4, 1, 3, 2 o da olur B variantı. Gəldi 12-ci suala. H4P2O7-dən danışırıq. Deməli, buradan 2X və su alınır. Buradan nə alınır? Ümumiyyətcə bilirik də. Buradan alınır HPO3. Yəni metafosfat turşusu və H2O. Reaksiya zamanı turşu molekulunda nə dəyişmir? Yadıma bir şey düşdü. Güvənin bir sınağında götürüb yazıb H3PO4-ün parçalanması. Parçalanmasından H3PO4-dən əslində pirofosfat alınır. Pirofosfatın parçalanmasından metafosfat alınır. Heç bir ipucu vermədən, heç bir istiqamətləndirici bir söz demədən reaksiyanı verir, deyir əmələ gələn turşunun nə bilim nəyini hesabla yadından çıxıb. Turşunun formulunu yazıydı, nə idi belə bir şeydir. Gəlir cavab çıxır metafosfat. Adama deyirlər hardan çıxartdın ki bu metafosfatdır. Yəni normalda ortofosfatdan pirofosfat alınmalıdır. Pirofosfatdan metafosfat alınmalıdır. Sən bunu desən ki bu sonuna qədər tamamilə yəni maksimum miqdarda suyu qurudulubdur və s. hər nəsə deyirsənsə bir ipucu ver də bizə. Biz nə bilək sən fikrində metafosfat tutub yazmısan. Uşaqlar da həmçinin, təbii ki, uşaqlar o sualda çox tərəddüd elədilər ki, əslində dərsdəkilərlə onlar nə öyrəniblər? Birinci mərhələdə pirofosfat alınmalıdır. O ikinci mərhələdə heç bir ipucu vermir, nə əmsalla köməklik eləmir, nə bir şey. Elə deyir ki, H3PO4-dən getdiyi X turşusu alındı, o turşunun formunda. Nəysə, çox dəxilsiz bir sual idi. Gördüm, yenə yadıma düşdü. Bu belə. Deyir ki, nə dəyişmir? Həmişə mən uşaqlara bir şey deyirəm. Uşaqlar, mülahizə verəndə sizə, siz mülahizəni
Plus minus eləyin. Doğrusunu yanlışını çıxardın. Sonra qayıdın məsələnin şərtinə. Görün sizdən o doğrunu istəyir, yoxsa yanlış istəyir. Dəyişəni istəyir, yoxsa dəyişməyəni istəyir. Ondan sonra qərar verin, seçim edin. Ardıcıl gedəndə çox vaxt uşaqlar çaşdırırlar özlərini. İndi baxaq. Burada deyir fosfor atomunun valentliyi dəyişmir. Fosfor atomunun valentliyi. Ümumiyyətlə baxaq görə dəyişir, dəyişmir. Fosfor atomu burada da 5 valentlidir. Burada da 5 valentlidir. Deməli bu bunun üçün dəyişmir. Götürürsən, dəyişmir, sabitdir. İstəyirsən sözlə yaz, dəyişmir. Sonra plus minus eləyəcək. Fosforun oksidləşmə dərəcəsi burada da müsbət 5-dir. Hesablayaq. Mənfi 2-yə vuranda mənfi 14, 4-ü çıxanda qaldı. Müsbət 10, mənfi 10, onu da 2-yə bölürsən. Mənfi 10 keçir bərabərin sağ tərəfinə. Burada qalır müsbət 5, 2-yə böləndə. Burada da həmçinin mənfi 2, 3, mənfi 6, birin çıxdan. Daha doğrusu toplayırsan da onda müsbət 1-i. Mənfi 5 eləyir, bərabərin o tərəfinə keçdi, müsbət 5 oldu. Deməli, fosforun oksidləşmə dərəcəsi də dəyişmir. Sigma rabitələrin sayı bu mütləq şəkildə dəyişir. Çünki elə atomların sayına baxanda görünür ki, atomların sayı müxtəlifdir. Hər şeyi qoydum qırağa, elə hidrogen sayına baxın, heç açıq formada yazmadan. Oksigen atomlarının sayı bu da kör, gör, 7 idi, oldu 3. Deməli, bunlar dəyişdi. Dəyişməyən deyirsə biz götürməliyik 1, 2 A variantını. Gəlirik 13-cü suala. Burada oldu. 13-cü sualda deməli, polyar kovalent rabitə sikloalkandır. Hər hansı bir sikloalkandır. Bu CnH2 formuna cavab verməlidir. Polyar kovalent rabitələrin sayı. Polyar kovalent rabitə sayı nədir? 2n hidrogenlərin sayına bərabərdir. Bərabərdir 14-ə. N də bərabərdir 7-yə. Metil qruplarının maksimum sayı. Bunun 7 dənə karbonu var. Amma deyir ki, metil qrupları, yəni CH3-lərin sayı maksimum olsun. Onda mən belə eləyərəm. Figurumu kiçik tutaram. Buradan metillərimi birləşdirərəm. CH3, CH3. 3-ü qrupdadır. İkisinin kənarda 5. Burada da bir CH3 buradan yazaram. Bir CH3 buradan yazaram. Neçə oldu? 3, 2, 4. 7 dənə oldu mu? Oldu. 4 dənə karbon yazdım kənarına. Deməli, metil qruplarının maksimum sayı nə qədər ola bilər? D variantı 4 dənə ola bilər. Sonra gəldik 14-cü suala. 14-cü sualda bizə nə deyir? HXO4, HYO4, HZO4. Qüvvətliliyi deyir ki, bunların qüvvətliliyi A böyükdür B, o da böyükdür C. Oksigenli turşularda qüvvətliliyi halogen atomlarının halogen atomlarının deməli atom radiusu artdıqca orada qüvvətliliyi azalır. Onu da belə götürürük ki, X-a istəyirsiniz verək xlor, Y olsun brom, Z olsun yod. Bu şəkildə verə bilərik. Burada nə deyir? X, Y, Z halogen. Ay Allah. X, Y, Z halogenlərini buradan itən şeyi yəqin ki, hansısa yolla gətirmək olur. Bura sadəcə mən bilmirəm. Necə eləmək olar ki, o gəlsin bura? Vay, bu getdi, çıxdı hara? Getdi, başqa yerlərə çıxdı. Neysə. Buradaydıq. Halogenlərdən danışırdıq. X, Y, Z halogenlərini atom radiusunun artması rəsimindən düz. Atom radiusu artdıqca, bayaq dediyim kimi, deməli, nə baş verir orada? Yuxarıdan aşağı gələndə atom radiusu artdıqca turşuluq xassəsi, yəni qüvvətliliyi azalmış olur oksigenli turşularda. Onda, yəni bunu yaradım. Hay Allahım, ya Rəbbim, sən mənə səbir ver. Yazanda da o qədər ürəklə yazıram ki, bütün planşetin üstünə çökürəm də.
Bu da əlim oradan buradan dəyir. Getdi. İşim uzanır. Buna baxırdıq. Düzdür? Hə. Deməli, belə olanda X xlor dedik X-a. Çıxamır. Aha. X-a xlor dedik, Y-a brom dedik, Z-a yod dedik. Bu halda atom radiusunun artma sırası ilə düzürüksə, biz bunu yuxarıdan aşağı düzməliyik. Yəni, X, Y, Z sırasında artmalıdır. Bu da olur B variantı. Oldu deməli, B variantı 14-də. 15-ci suala baxırıq. 15-də. Hansı maddələrin molekulunda 4 hidrogen atomu var? Biz birinci baxaq. Bu CH4-dən nə alınır? CH4-dən 550 dərəcədə alınır C2H4. Düzdür? 1500 dərəcədə alınır C2H2. Sonra C2H4-ün üzərinə xlor gəlir. Bu alınır C2H4 xlor 2. Birləşdirir də özünü. C2H2-nin üzərinə əvvəlcə 1 mol xlor gəlir. O olur C2H2 xlor 2. İçində bunun C2H2 asetilində də 2 dənə pir abidəsi var. 1 mol xlor o bir pir abidəsini orada açır. Amma pinin biri qalır. Digər alınan maddəyə, yəni Z maddəsinə hidrogenlə təsir edəndə o da həmin o qalan pir abidəni açır. C2H4 xlor 2. Yəni gedir o piyə birləşir. Pi açılıb sigma abidənin əvəz olunur. Bizə deyir ki, hansında 4 hidrogen var? Hansında 4 hidrogen görürsünüz yoldaşlar? Görürsünüz C2H4-də. Hansı ki bu C2H4 nə idi? Y idi də, düzdür? Buradan alındı axı. Burada da bu. C2H4. Bir də görürük C2H4 xlor 2-də. Yəni T-də. Düzdürmü? Nəticə gəlir bura. C2H4 xlor 2. Digər hallarda biz 4 hidrogen görmədik. Demək, cavabımız olur Y, T, D variantı. Y, T, D variantı. Gəldi 16-cı suala. Doymuş bir atomlu spirtdir. Nisbi molekul kütləsi 60-dır. Molekulunda ikinci karbon atomunun oksidaşma dərəcəsi 0-dır. Söhbət hər hansı bir doymuş spirtdən gedirsə, spirtlərin ümumi formuluna baxırıq. CnH2 plus 2O. Kütləyi buradan, ay Allahım yarabbim. Kütləni buradan çıxartmış olsaq, 14n üstə gələk 18 bərabərdir 60 deyiriksə, 14n bərabərdir 42-yə, n də bərabərdir 3-ə. N 3'dür. Ne güzel. Karbonların sayı 3. Ama şart var burada yoldaşlar. Deyir ki, ikinci karbon atomun oksidləşmə dərəcəsi 0'dır. Bunu nəzərə alaq. Deməli, biz 3 karbon yazacağıq. Amma nəzər almalıyıq ki, ikinci karbonumuzda oksidləşmə dərəcəsi 0'dır. Bu o deməkdir ki, OH gəlib bura birləşib. Digər birləşəni H-dır. Digərləri CH3'dür. Və bu bir doymuş bir atomlu spirtdir. Yəni, başqa bir şey düşünə bilmərik. Hidrogen müsbət 1'dir, bilirsiniz. OH mənfi 1'dir. Bu karbona 0 qaldı. Həqiqətən də fikrimizin doğruluğunu dəqiqləşdirdik. Bunun adı nədir? Bu propanol 2'dir. Amma cavabda bizə deyir ki, propanol 1'dir. Təbii ki, bu yanlış fikirdir. Deyir ki, mis 2 oksidlə oksidləşməsindən aseton alınır. Biz bilirik ki, ikili spirtlərin oksidləşməsindən ketonlar alınır. Bu da propanol 2 olduğuna görə ondan aseton alınır. Yəni, ilk nümayəndəsi bu doğru fikirdir. Molekulunda 8 hidrogen atomu var. Baxaq, 3, 2 də burada, bəli, 8 hidrogen atomu var. Bu doğru fikir. Molekulunda üçlü karbon atomu var. Xeyr. Karbon atomu, mərkəzdəki karbon atomu nəzərdə tuturlar üçlü deyə. Amma biz onun ikili və ya üçlü olduğunu necə müəyyən edirdik? Həmin nəzərdə tutduğumuz karbon neçə karbon radikalı ilə birləşib ona baxaraq. Burada isə 1 və 2 ilə birləşibdir. Deməli, bu ikilidir, üçlü deyil. Ona görə 4-cü fikir yanlışdır. Doğruları istəyirsə cavab olur 2 ilə 3, B variantı. 17-yə baxırıq. İki reaksiya var burada. Kalium yodid, üstə gələk ozon, üstə gələk su. Bu reaksiyadan alınacaq kalium OH, yod və oksigen. Əmsallaşdırsaq, yoda görə bura 2 yazaq, burada 2 yazaq. Hidrogen düzəldi, oksigen düzəldi. Bəli, əlavə heç nəyə nəsə yazmırıq. İkinci reaksiya isə gümüş və ozon reaksiyasıdır. Buradan alınır nə?
gümüş, 1 oksid və oksigen. Əmsallara ehtiyac yoxdur. Hər iki reaksiya, amma gəlin bura baxaq. Bura mərkəzdə yazdığı 3-dür. Fikir verin. Burada uşaqlar özlərini çaşdıra bilərlər. Çünki cavablarda başqa ardıcıllıqdır. Diaqramda başqa ardıcıllıqdır. Fikir verin. Belə şeylərə diqqət etmək lazımdır. Ona görə yazırıq. Deməli, biz alırıq nə? Deyir ki, molekullar arası oksidləşmə reduksiya reaksiyasıdır. Burada hər ikisində molekullar arasıdır. Çünki baxın, burada oksidləşmə dərəcəsini dəyişən oksigen və yoddur. Ayrı-ayrı molekulların içindədir. Burada isə gümüş və oksigendir. Məsəl üçün, ayrı-ayrı molekulların tərkibindəydir. Yəni, bu oksigendə də bəsit halda. Dəyişir, gəlir mənfi 2-yə. Molekullar arasıdır deyirsə, bu ikisinə də aiddir, ortaqdır. Reaksiya məhsullarının əmsalları cəmi 4-dür. Birinci reaksiyada əmsalların cəmi 4-dür. 2, 1, 1. Amma ikinci reaksiyada əmsalların cəmi 2-dir. Deməli, bu fikir gəlir birinciyə. Bir bəsit və bir mürəkkəb maddə alınır deyirsə, bu ikinci tənlik üçün nəzərdə tutulmuşdur. Niyə? Çünki, baxın, birinci tənlikdə 2 bəsit maddə, 1 mürəkkəb maddə var. Dördüncü sualda deyir ki, şərhdə daha doğrusu, oksidləşmə məhsulu bəsit maddədir. Oksidləşmə məhsulu. Oksidləşmə məhsulu deyəndə oksidləşmə dərəcəsi artan nəzərdə tutulur. Və bu deyir bəsit maddədir. Artan burada yoddur. Mənfi 1-dən gəldi 0-a. Düzdür? Oksigen də əslində baxın, oksigen də mənfi 2-dən gəldi 0-a. Əslində bu oksigen gəlmir də buradakı gəlir. Amma yenə də bunu da istifadə edir. Oksigen gəldi mənfi 2-dən 0-a. Amma gümüşdə baxsaq, oksidləşmə məhsulu deyir. Gümüşdə oksidləşən nədir? Gümüşdür də, düzdür? Müsbət. Axı, bu bəsit maddə deyil, yoldaşlar. Bu 0-dan gəldi müsbət 1-ə. Bu axı mürəkkəb maddənin içindədir. Bizə bunu deyir. Deməli, bu fikir kimə aid olacaq? Bu fikir olacaq 4-cüyə. Hə, oldu. 1-ə getdi 2, 4. 2-yə getdi 3, 3-ə getdi 1. Baxın, 2, 4, 2-yə getdi 3, 3-ə getdi 1. Hə, bax, burada diqqət etmək lazımdır. Cavabımız olur Y variantı. 17-də cavab oldu, deməli, Y. Sonra gəlirik 18-ci suala. 18-ci sualda A maddəsi nədirsə, su ilə reaksiyaya girir, özü də civə duzları iştirakında çevrilir B maddəsinə. B də mis hidroksidlə reaksiyaya girir, C maddəsinə çevrilir. Və şərt qoyur bizdə, baxın. Deyir ki, A alkindir. Alkindir. Alkinin su ilə reaksiyasından alınan məhsul nədirsə, mis hidroksidlə o reaksiyaya girir. Fikir verin. Deməli, bu alkindirsə, alkinin su ilə reaksiyasından alınıb aldehid. Bu da asetilen imiş də. Oradan alınıbdır CH3, COH, aldehid. Onun da mis hidroksidlə oksidləşməsindən alınıbdır CH3, COOH, yəni turşusu. İndi görün bizə nə deyir? Deyir, molekulunda 7 sigma rabitə var. C maddəsi üçün deyir. 7 sigma rabitə varmı? Baxaq. 3 hidrogenlərə 4, 5, 6, 7. Elə doğru fikir 18-də A variantındadır. Digər variantlara da baxa bilərik. Normal şəraitdə qaz halındadır deyir. Bu sirkə turşusundan söhbət gedir. Bilirik ki, qaz halında deyil, mayedir. Gümüş güzgü reaksiyasına daxil olur deyir. Karbon turşularından ancaq metan turşusu gümüş güzgü reaksiyasına daxil olur, digərləri olmur. Suda pis həll olur, xeyr, sirkə turşusu su ilə istənilən nisbətdə qarışır. İzomeri yoxdur deyir, var, onun siniflər arası izomeri sadə efirdir. Dimetil efiri onun siniflər arası izomeridir. O da yanlış fikirdir. Ona görə doğru cavab oldu 18-də A. 19-a baxırıq. Ammonium karbonatdır. Parçalanmasını deyir. Ammonium karbonatın parçalanmasından alınar NH3, karbon qazı və su. Bunu belə saxlayın. Buradan alınan nədirsə Y. O Y oksigenlə katalitik oksidləşir. Fikir verin. Deməli, bu Y həmin bu NH3-üymüş. Ki, NH3-ün bilirik ki, biz oksigenlə katalitik oksidləşməsi var. O halda NO və su alınır.
Əmsallarını da artıq əzbərə bilirik. 4, 5, 4, 6 bu şəkildədir. Sonra nə deyir? Deyir ki, buradan alınan NO, yəni bax bu T, təzələnən oksigenlə reaksiyaya girir, çevrilir NO2. Əmələ gələn bu NO2 ki, hansı ki bu L-dir. NO2 də reaksiyaya girir natrium karbonatla. Orada alınır natrium nitrat, natrium nitrit və karbon qazı. Aha, indi əmələ gələn X başlanğıcdakı X-dir. Deməli, X neymiş? Karbon qazıymış. Başlanğıcdakı Z də neymiş? Suymuş. Bunu da belə bilmiş olduq. İndi bizdən X, Y, Z istəyir. X karbon qazıdır. Baxırıq variantlara. X karbon qazı olan ya D-dir, ya Y-dir. Y nə tapdıq? Y-i tapmışıq amoniyakdır. Və Z də sudur. Ona görə cavab olur 19-da Y bəndi. Sonra gəldik 20-ci suala. X və Y metalları eyni kütlədə götürülüb. Reaksiya sərf olunan kükürdün miqdarı N1, N2-dir. Deyir ki, bu X və Y sfalerit və piritin tərkibinə daxil olan metallardır. Sfalerit deyirsə bu sinkdir, pirit deyirsə bu dəmirdir. Düzdür? Bunların kükürdlə reaksiyasından danışır. Hər ikisi kükürdlə reaksiyaya girir. Sink S, dəmir də girəndə dəmir S əmələ gətirir. Birin birə gedir reaksiya. Bunları bərabər kütlədə götürürlər və bərabər kütlədə götürəndə biz nəyə fikir verməliyik? 56 dəmirin kütləsidir, 65 sinkin kütləsidir. Bunların hər ikisini 65 götürəndə, sinkdən elə 1 mol kükürt lazım olacaq. Amma dəmirə 1-dən artıq lazım olacaq. Düzdür? 1 kiçik qalacaq burada. 1-dən artıq. Çünki 56 qramı 1-in sərf edir. 65 56-dan çoxdur. Müəyyən qədər daha çox olacaq. Bu halda deməli N2 N1-dən böyükdürsə, N2 yəni Y olur dəmir. X də olur sink. Bunu bu şəkildə bildik. İndi deyir hansı reaksiyalar doğrudur. Əgər X sinkdirsə, o oksigenlə X3O4 əmələ gətirə bilməz. Düzdürmü? Sinkin oksigenlə reaksiyasından sink O alınır. X deməli yanlışdır. Biri götürmürük. Y su ilə reaksiyaya girəndə Y dəmirdir. O su ilə reaksiyaya girsin. Orada nə alınacaq? Dəmir 3O4 və hidrogen. Həqiqətən də məhsullar düzdür. Deməli 2 doğru fikirdir. 3 də X-in xlorla reaksiyası. Sinkin xlorla reaksiyasından alınacaq sink xlor 2. Tamamilə doğrudur. Deməli 3 də doğrudur. 4-də deyir ki Y XSO4 məhlulu ilə reaksiyaya girir. X üstə gələk YSO4 əmələ gətirir. Bunu belə yazım da, onu da mən yerinə qoymayasım da. Çünki elə yazıram axı. Y-ə nə demişik? Y-ə dəmir demişik. Deyir ki, dəmir sink SO4-dən sinki çıxardır. Elə şey olar, yoldaşlar. Belə bir şey ola bilər. Sink və dəmir SO4. Ola bilməz əsla. Niyə? Çünki kimyəvi aktivliyinə görə sink dəmirdən daha aktivdir. Sink dəmiri sıxışdırıb çıxarda bilər. Dəmir sinki yox. Ona görə 4 yanlış. Doğruları istəyirsə bizdən cavab olur 2 ilə 3. O da oldu B bəndi. 20-də B. 21-ə baxırıq. Yox, mən nəyə baxdım? Hə, burada bax. 21 buradadır. Aha. 21-də deməli bizə verir kalsium hidroksid və H3PO4. Deyir ki, reaksiyadan alınan maddələrin miqdarı 0,25-in 1,5-ədir. Duzun 1 molunda olan atomların ümumi sayını müəyyən edin. Onda biz nə edək? Buradan bizim 3 duz alınma ehtimalımız var. Gəlin onların üçünü də yazaq. Birinci, deyək ki, hidrogenin bir əvəz olunsun. Olsun kalsium H2PO4-dən 2 dənə, üstə gələk H2. Əmsallaşdırsaq, H3PO4-ə 2 yazarıq. Suya da 2 yazarıq. Məncə işimiz düzələr.
Sonra burada əmsallara baxın. Əmsallar 1-in 2-yədir. 1-in 2-yə. Sonra keçdik digəri üçün yazırıq. Kalsium hidroksid üstə gələk yenə H3PO4. Bu dəfə alınsın kalsium HPO4. Üstə gələk H2O. Burada əmsala ehtiyac varmı? 4, 2, suya 2 yazsaq. Suya 2 yazsaq düzəlir. Deməli, burada da əmsallar oldu nə? Yenə 1-in 2-yə. Digərini yazırıq. Kalsium hidroksid. Üstə gələk H3PO4. Alınır normal doz. Kalsium 3. PO4-dən ikisi. Üstə gələk H2O. Əmsallaşdırsaq. Kalsium sağda 3-dür, sola da 3 yazıram. PO4 sağda 2-dir, sola da 2 yazıram. Hidrogenlərin sayına baxanda suyun qarşısına 6 yazıram. Düzdürmü? 6 yazdım. Deməli, burada əmsallar 1-in 6-ya nisbətindədir. Bu da mənə deyir ki, 0,25-in 1,5-ədir. Yoxlayım görüm, əgər məndə 1 kalsium ortofosfat, yəni 1 mol duz alınanda 6 mol su alınırsa, 0,25 duzu alınanda nə qədər su alınır? Bu da 0,25 1-dən 4 dəfə azdır. 6-nı da 4-ə böləndə edir 1,5. Həqiqətən də yoxladım ki, bu şərti ödəyir. Deməli, mənim formulum hansıdır? Kalsium 3, PO4-dən 2 dənə. Orada atomların sayını sayıram. 3, PO4-də 5, 5-i də 2-yə vurdum. 10, toplamda elədi 13. PO4-də 1 fosfor, 4 oksigen olduğu üçün 5 atom götürdüm. Mötərizənin xaricindəki 2-yə vurdum. Toplam elədi 13 atom, yəni 13 ina qədər atoma sahibdir. Oldu C variantı. 22-ci suala baxırıq. Alüminium karbid və kalsium karbidin su ilə reaksiyasından danışır. Reaksiyaları yazaq, tamamlayaq. Əmsallaşdırıram. Alüminium hidroksidə 4 düşdü. CH4-də 3 düşdü. Suya düşəcək 4, 3, 12, 12. Suya düşdü 12. Oksigenlərimi də ödədim. Kalsium karbidə baxıram. Oy, xlor neydi yazdım? Kalsium karbid. Üstə gələk su. Alınır asetilin və kalsium hidroksid. Birinci kalsium hidroksid yazım. Digəri kimi. Kalsium hidroksid. Biraz simmetriya xəstələrində belə şeylər olur. C2H2. Əmsallaşdırsaq, düşünürəm ki, suya 2 yazsaq, bizim bütün problemlərimiz həll olur. Həqiqətən də elə oldu. İndi, gəlirik hara? Deyir ki, reaksiya daxil olan suyun miqdarı bərabərdir. Ayrılan qazın miqdarını müqayisə et. Onda mən nəyə baxıram? Baxıram ki, 12 mol buradan su ayrılanda 3 mol qaz ayrılır. Burada isə normalda 2 mol su ayrılır və 1 mol qaz ayrılır. Əgər mən bunu da 12 mol götürsəm, onda burada nə qədər qaz ayrılır? Düzdür? Deməli, birincidə 12 mol götürəndə oradan 3 mol qaz ayrılır. İkincidə 12 mol götürsəm nə ayrılır? Hansı ki 2 götürsəm 1 ayrılır. 12 götürsəm 6 ayrılacaq. Düzdür? Deməli, mənim A'm oldu 3, B'm də oldu 6. Düzdür? B də bərabərdir 6. 6 mol ayrıldı axı. Burada bir bərabərlikdən söhbət gedirsə, B bərabərdir 2A'ya. 6, 3-ün 2 mislinə bərabərdir. Onda cavab olur B bəndi. Gəldi 23-cü suala. Nitrat turşusunun parçalanması deyir. Tez reaksiyanı yazıram. NO2, su və oksigen alınır. Əmsallaşdırıram. Nitrata 4 düşür, NO2-yə 4 düşür, suya 2 düşür, oksigenə 1 düşür. Zamana asılılıq dəyişmə qrafiki verilmişdir. M-i hesablayın. Bu kütlədir. Fikir versiniz yoldaşlar. X, Y, Z-in kütlələridir. Onda mən gəlin bunların kütlələrini yazım. 4 vur 32, 14, 46. 4 vur 46. Eləyir neçə? 184. 100. Ay Allah, getmə nə olur. 184. Bu elədi 184. 2 vur 18, 36 elədi. Bu isə elədi 32. Onda belə çıxır ki, kütləsi ən az olan oksigendir. Y sudur. Z də NO2-dir.
NO2 ilə suyun kütlələri arasında 37 qram fərq var. İndi buna baxırıq. 184 ilə 36 arasında nə qədər fərq var? Bərabərdir 148 qram. Deməli, su 36 qram alınanda onlar arasındakı fərq 148 qram olur. Su nə qədər alınıb ki, onlar arasındakı fərq 37 qrama bərabərdir? 148-i 37-yə böləndə neçə düşər? Düşər 4 dəfə az. Bu bundan 4 dəfə azdırsa, bu da bundan 4 dəfə az olacaq. Deməli, x bərabərdir. İxtisar etsək, bura 1-dir, bura 4-dür, yoldaşlar. İxtisar edəndə düşür 9. Deməli, m-in yerində durmalıydı 9. Bizdən də 10 istəyir. Sonra gəldi 24-cü suala. Maddələri verir. Tam yanma reaksiyasının istiliyi effekti ilə yanma istiliyinin qiyməti deyir bir-birinə bərabərdir. Onda biz bu reaksiyaların hər birini yazmalıyıq. Başqa variantımız yoxdur. C2H2 üstə gələk oksigen alınır CO2 üstə gələk H2O. Reaksiyanı əmsallaşdırıram. C2H2-nin qarşısına 2 düşür. CO2-yə 4, suya 2. Oksigenləri saysam 4, 2, 8, 2, 10, 10 da 2-yə böldüm 5. Bu reaksiyanın istiliyi effekti Q-dür. Bunun deməli, burada yazdığım istiliyi effekti olur sağda. Yanma istiliyi isə bərabərdir Q bölə 2. Niyə? Çünki yanan maddənin əmsalı 2-dir. İndi ikinciyə baxıram. CH4-dən söhbət gedir. Oksigenlə reaksiyasını yazdıq. Karbon qazı və su alınır. Əmsallaşdıranda suya 2, oksigenə 2 düşür. Q öz yerində. Deməli, bunun Q yanması elə Q istiliyi effektinə bərabərdir. Üçüncüyə baxdıq. S-dən söhbət gedir. S oksigenlə reaksiyaya girəndə SO2 əmələ gətirir. Reaksiyanın istiliyi effekti Q-dür. Bu halda Q yanma, yanan maddənin əmsalı 1 olduğu üçün elə istiliyi effektinə bərabərdir. Deməli, cavablarımızdan biri də 3-dür. 4-ə baxırıq. C2H4 alınır karbon qazı və su. Yenə əmsallaşdırırıq. Hidrogen solda 4-dür, sağda qarşısına 2 yazıram. Karbon qazı 2-dir. Oksigenləri saysam 4, 2, 6, 2-yə böldüm 3 elədim. Reaksiyanın istiliyi effekti Q-dür. Yanma istiliyi yanan maddənin əmsalı 1 olduğuna görə elə istiliyi effektinə bərabərdir. Deməli, cavablarından biri 4-dür. 5-ciyə baxıram. Fosforun yanmasından söhbət gedir. Fosfor yananda çevrilir P2O5-ə, yəni ki, tam yanması olar. Fərqi nədir? İstənilən halda hay Allah. Öldürəcəm özümü. Dat, belə şey olar. Buna bir çarə tapmaq lazımdır. Olmaz belə. Bütün stres keçirdirəm. Belə şey olar. Bu da belə getdi. Ya Allah. Bunun bir çarəsini bilənlər olsa, qeydi geri qaytarmağın rəylərdə yazarsınız da uşaqlar. Siz bizdən çox bilirsiniz. Uşaqlar müəllimlərdən çox bilir bu dəqiqə. Əgər bir fikriniz olsa bu barədə mənə kömək eləyərsiniz, xahiş edirəm. Deməli, 24-dən danışırdıq da. Düzdür? Bir dənə fosfor qalmışdı. Fosforun oksigenlə reaksiyasını yazdıq. P2O5. Əmsallaşdıranda oksigen sayına görə solda cüt, sağda tək ədəddir. Mən P2O5-in qarşısına 2 yazmalıyam. Fosfor solda olur 4, oksigen də olur 5. Və bu reaksiyanın istiliyi effekti Q-dürsə, yanma istiliyi effektinin 4-ə bölünmüş olacaq. Niyə? Çünki yanan maddənin əmsalı 4-dür. Onda bizim doğru cavabımız oldu 2, 3, 4. 5-ci bizim şərtimizi ödəmədi. 25-ci suala baxırıq. XO3 və X2Y3 veribdir bizə. Deyir ki, X-in kütlə payı hər ikisində bərabərdir. A-dır da, yəni. XO3-ün kütlə payı, yəni bu kütlə payları bir-birinə bərabərdirsə, onların nisbətləri də bir-birinə bərabər olacaqdır. Yəni, bərabərliyi yazsın. X-in kütlə payı burada olur X bölünsün. X üstə gələ 48. Digərində isə X-in kütlə payı olur 2X bölünsün. 2X üstə gələk 3Y. Düzdürmü? Burada X-lar ixtisar gedir. Qaldı 2.
Onda 2 vuraq, x üstə gələ 48 bərabərdir 2x üstə gələ 3y. Açsaq bunu 2x üstə gələ 96 bərabərdir 2x üstə gələ 3y. Riyaziyyatdakı islah qaydasına görə sağda və solda eyni olanda islah edirik. 3y bərabərdir 96-ya, y də bərabərdir 32. Bu şəkildə həll edib cavabımızı tapırıq. 25-də cavab olur 32. 26-ya baxıram. Magnezium karbonat verib, bir də magnezium oksid verib. Deyir ki, qarışıqda maddələrin kütləsi 21 m və m qədərdir. Qarışıq açıq qabda tam qızdırılan zaman qabdakı maddələrin ümumi kütləsi neçə dəfə azalar? Qabda hazırda kütlə nə qədərdir? 22 m. Görək sonra necə olur? Burada qızdıranda parçalanan magnezium karbonat olacaq. Alınır magnezium oksid və karbon qazı. Biz nə görürük? Biz görürük ki 84 qram parçalananda orada 44 qram kütlədə azalma olur. Düzdürmü? 21 m parçalananda kütlədə nə qədər azalma olacaq? Və yaxud da qalan kütlə ilə də gedə bilərik. Bu nə qədər qaldı? 40 qram. Onu belə deyə bilərim. 84 qram parçalananda bərk qalığım qaldı 40 qram. Düzdür? O birisi parçalanmayacaq deyə bərk qalıqla getmək daha məqsəd uyğundur. Deməli, 40 qram bərk qalığım qaldı. Bəs 21 m girəndə nə qədər qalır? X. Onda tənasübüm olur belə. 21 m də x-dir, 84 də 40-dır. X də bərabər olur. İxtisarlarımızı aparsaq 1 dəfə, 4 dəfə. X bərabər olur 10 m. Deməli, ikinci tənlikdə heç bir şey baş vermədi. Necə var idi, elə də qaldı. Onda biz deyəcəyik ki, 10 m ikinci prosesdən sonra qalandır. 1 m də əvvəlki necə var idi, elədir. Toplamda oldu mu 11 m. Başlanğıcda neçə idi yoldaşlar? 22 m. Neçə dəfə azaldı deyir. Onda 22 m-i bölürük 11 m-ə, cavab olur 2. 2 dəfə azalmış oldu. 26-da cavab 2-dir. 27-ci suala baxırıq. Glukozanın qıcqırma reaksiyalarıdır. Bu çox məşhurdur. Hər il imtahanlarda buna aid nəsə olur. Glukozanın qıcqırmasından 3 məhsul alınır. 3 məhsul alınanda onlardan biri olur yağ turşusu, biri olur karbon qazı, biri də olur hidrogen. İndi baxacaq görək kim kimdir. 2 məhsul olanda biri olur etil spirti, biri də olur karbon qazı. Bir məhsul olanda bu olur süd turşusu. Aydın məsələdir ki, T süd turşusudur. İndi ortaq olan karbon qazıdır hər ikisində. Bu da Y-dir. Deməli, karbon qazı oldu Y. Bu halda yağ oldu X, etil spirt oldu Z. Bizə X, Z, T-ni istəyir. Onda mən bu X, Z, T-ni 2 oksigen var, neysə bu açıq formada istəyir. Onda mən bunları belə yazacağım. X, Z, T. Açıq formada yazım. X yağdırsa, bu olacaqdır. Lap belə tam aydın yazsaq. CH2, CH2, COOH. Yağ turşusu. İkinci Z etil spirtidir. O CH3, CH2, OH-dır. T isə süd turşusudur. T-ni də yazacağıq deməli CH3, CH, COOH. Burada isə OH var. Tam aydın şəkildə yazdım. İndi mülahizələrinə baxıram. Molekulunda 2 oksigen atomu var. 2 oksigen atomu hansında var yoldaşlar? X-da var da, düzdür. A gəldi bura. Sadə efirlər ilə siniflər arası izomerdir. Bu spirtlərə şamil olunur. Ona görə gəldi Z-ə. Molekulunda 2 funksional qrup var. Bunu nəzərdə tutur. Hidroksil və karbonoksil qrupları. Bu da gəldi C-yə. Normal şəraitdə qaz halındadır. Bunlardan heç biri normalda qaz halında deyil. Molekulu xətti quruluşludur, heç biri xətti quruluşda deyil. Ona görə D və Y heç birinə getmir. X-ə oldu A, Z-ə B, T-yə isə C. Sonra gəldik ətraflılara. 28-ci suala baxırıq. X maddəsinin beynəlxalq nomenklatura ilə adını yazın. Kalium OH-ın tam sərf olunduğunu nəzərə alaraq Y hesablayın.
Nədir burada? Deməli, 1,2 dixlor alkan reaksiyaya girir kalium OH-la. Oradan propin alınır. Alınan maddə propindir. Bu propin hansı dixlor alkandan alınacaq? Təbii ki, propanın dixlorlu birləşməsindən alınır. Düzdür. Xlorları qeyd etdim. CH2, burada isə H. Beləymiş də bu. 1,2 dixlor alkan. Həqiqətən də bu oldu bu. Bunun kalium OH ilə reaksiyasından alınıbdır da bu. Sonra belə getdi reaksiya. Buradan 2 mol da kalixlor alınır. Bir də su alınır. Su alınır. Onda əmsallarına baxsaq, kalium OH 2 mol götürülür. Plusu qıraqda yazım. Su da 2 mol alınır. Su əmsallarımız düz. İndi bizə nə deyir? Şərtlərə bir də baxım. Deməli, dedi ki, birinci beynəlxalq nomenklatura ilə adı. Bunun beynəlxalq adı olacaqdır 1,2 dixlor propan. İkinci deyir ki, kalium OH-ın tam sərf olduğunu nəzərə alaraq Y-i hesablayın. Y nədir? Tam sərf olduğunu nəzərə alaraq Y hardadır ki, ümumiyyətcə? Burada deyir Y qram deyir ki, kalium OH sərf olunur. Y qram kalium OH sərf olunur. Nə qədər kalium OH sərf olunur, onu istəyir də bizdən. Biz tənliyə baxanda görürük ki, 2 mol kalium OH reaksiyaya girəndə, bunun da kütləsi nə olar? 56 qram. 2 vur 56. 2 vuraq 56 qram kalium OH reaksiyaya girəndə, oradan propin alınır 1 mol. O propinin də kütləsi olur nə qədər? C3H4-dür də, 36, 4, 40. 40 qram. Deməli, 2 vuraq 56 qram kalium OH reaksiyaya girəndə 40 qram propin alınır. Bu nə qədər reaksiyaya girib ki? Buradan 8 qram alınır. X-i hesablayırıq. 1 dəfə, 5 dəfə. Onda bu eləyir 2 vuraq 56 bölə 5. Bunu da hesablayanda 0,4-ə vurmadı da. 56-ın 0,4-ə vuranda 22,4 eləyər. 22,4 eləyər. Deməli, buradan birinci oldu 1,2 dixlor propan. İkinci də oldu 22,4 qram kalium OH. Yəni, hesablama səhv eləmədimsə, cavab belə olmalıdır. Sonra gəldik digərinə. 28-ci sual. Sonra çatanda adamın nəfəsi kəsilir əməli başda. 28-də həcmi verib 1 litr olan qabda amonyak reaksiyasıdır. Reaksiyanı yazaq. Əmsalları ilə bir yerdə. Arasında reaksiya aparılır. T1 anında tarazlıq yaranır. T1 anında tarazlıq yarananda mən nə görürüm? Onu gördüm ki, 3,4 qram maddə alındı. Bu 3,4 nədir? Təbii ki, amonyakdır. Tez yazdım üstünə. Gözümdən qaçmasın. Kütləcə M qram hansınasa götürüblər, ondan 2,8 qram artıq qalıb. 1 qram da hansından götürüblərsə, ondan da n qram artıq qalıb. Söhbət burada kütlələrdən gedir. Onda biz normalda baxmalıyıq. 28 qram azot girəndə 6 qram hidrogen girir və bu halda 34 qram amonyak alınır. Düzdür? İndi mən bu fərqlə gedə bilərəm də. Fərqlə istifadə edim. Fərq amma sonda istifadə edərəm. Gəlin belə eləyək. Birinci, bizdən yəqin ki, M-i və N istəyəcək də. Baxın, qrafikə əsasən N, M, hətta tarazlıq sabitində istəyir. İndi birinci tapaq ki, hələ bunlardan nə qədər reaksiya girib. Əgər 28 qram girəndə 34 qram amonyak alınırsa, demək ki, 2,8 qram giribdir ki, oradan alınıbdır 3,4 qram. Hidrogen də həmçinin giribdir 0,6 qram. Onda az götürülən təbii ki 1 çıxaq N, bu hidrogen ifadə edilmiş. Oradan 1-dən çıxırıq 0,6, 1 çıxaq N deməyək də onda. Onda belə deyək. N bizim üçün nə ifadə edir? Hidrogenin sərf olunanı. Yəni 1 çıxaq 0,6. Bu oldu 0,4 qram hidrogen. M ifadə edir bizim üçün başlanğıca götürdüyümüz azotu. Azotun da
2,8 qramı reaksiyaya daxil olubdur. 2,8 qramı da burada qalıbdır. Onu da gəldi üstünə. Bu da elədi 5,6 qram. Düzdürmü? Sonra gəlirik nəyə? Tarazlıq sabit istəyir bizdən. KT. KT-ni tapmaq üçün biz sonda olan qazların mollarına baxmalıyıq. Onda mən belə edeyim ki, azot qalıb 2,8 qram. 2,8 qram azot neçə mol deməkdir? 0,5 olsa bu 28 olardı. Yəni 2,8-i mən bölməliyəm. Yox, elə düz deyirəm, 28-ə. 28-ə böləndə bu 0,1 mol eləyir. Azot qalıb 0,1 mol. Hidrogenimə baxsam, hidrogen qalıb nə qədər? 0,4. Onda mən 0,4-ü bölüm 2-yə. Bu da elədi 0,2 mol. Amoniyakım isə var nə qədər? 3,4 qram. Onu da bölsəm 17-yə. Bu da eləyəcək 0,2 mol. Düzdür. Onda əlimdə olanların həcmi də mənə deyir 1 litrdir. Onda deməli, bunların nüləri elə C-lərinə bərabərdir. KT də bərabərdir. Məhsul 0,2-nin kvadratı bölək 0,1 azotdur. Vurulsun 0,2 hidrogendir, onun kubu. İxtisarlarım gedəndə burada qaldı 0,2 %2-də 1. %2-də 1. O da eləyər 50. KT bərabərdir 50-yə. Deməli, bizdən M istədi, N istədi və KT-ni istədi. Ardıcı olaraq tapdıq. M oldu 56, N oldu 0,4, KT də oldu 50. Bir də sonuncu sual. Nədir burada? Maddələrin bir tam sərf olunarsa. Reaksiyaya baxırıq 30-cu sualda. Kalium permanganat ilə yazamadım. Kalium permanganat ilə H-xlorun reaksiyasından söhbət gedir. Bu halda alınacaq kalium xlorid, mangan xlorid, xlor və su. Əmsallaşdıranda burada biz oksidaşma reduksiyadan istifadə edirik. Mangan müsbət 7-dən gəldi müsbət 2-yə, xlor -1-dən gəldi 0-a. Müsbət 7-dən gəldi müsbət 2-yə. Bir məsələni eləmək üçün görün biz neçə mövzuya toxunuruq. Xlor 0-a 2 xlor gəldi. Uşaqlar da çıxır deyir ki, imtahana hansı mövzular düşəcək, konkret o mövzulara baxında. Hər şeydən düşür uşaqlar. Nə düşmür ki? Deməli, mangan 7-dən 2-yə gəlməsi üçün 5 elektron qəbul etdi. Xlor da 1-dən 0-a gəlməsi üçün 1-i 1 elektron itirdi. Amma söhbət 2 xlordan getdiyi üçün toplamda 2 elektron itirdi. 5, 2 çarpaz şəkildə yerlərini dəyişirik. 2, 5. Manganların qarşısına yazdıq 2. Solda da yazdıq. Xlorun bəsit halda qarşısına yazdıq 5. Solda kalium 2 olduğu üçün sağda da 2 yazdıq. Xlorları sağda sayıram. 10, 12, üstünə də 4 gəldi 16. H-xlorun qarşısına yazdıq 16. 16 oradadırsa H2-onun qarşısına yazmalıyıq 8. Oksigenlərimizə də baxırıq ki, həqiqətən doğrudur. Tənliyimizi qurduq. Əsas məsələ, birinci məsələ tənliyi doğru qurmaqdır. Sonra gəlir bizə nə deyir? Deyir 2,5 mol kalium permanganat var. 400 qram 36,5% H-xlor var. 400 qram 36,5 faizli neçə mol deməkdir ay uşaqlar? Deməli, hədə 100-ə bölürük. 100-ə bölürük. 4 vuraq 36,5 qram. Düzdürmü? Bunu da biz mola çevirəndə deyirik ki, bunu 36,5-ə böləndə bərabərdir 4 mol edir. Düzdür? Kalium permanganat isə 2,5 moldur. Belə olan halda həmişə nə deyirik? Azı çoxu müəyyən etmək üçün üstlərinə və altlarına mollarını yazın. 2,5 kalium permanganatdır. H-xlor isə 4 moldur. Amma normalda reaksiyaya girən kalium permanganat 2-dir.
H-xlor isə 16-dır. Hansı az, hansı çox olmasına baxıram. Təbii ki, baxan kimi görsənir ki, H-xlor 4 dəfə azdır. 0,25 mislidir. 2-ni 2,5-ə böləndə 1,25 dəfə çox düşür. Yəni, kalium permanganatı artıqlaması ilə götürüblər. H-xloru isə az götürüblər. Bu halda biz reaksiyaya girən kalium permanganata baxaq. Deyir, hansı maddəni neçə mol artıq qaldığını tap. Onda mən belə bir tənasüb yazmalıyam ki, 2 mol kalium permanganat reaksiyaya girəndə 16 mol H-xlor girirsə, ətraflı yazırsınız, çalışın ətraflı yazın. X-a da olmalıdır 4 mol. X də olur 4 dəfə az, yəni 0,5 mol. Onda yazıram ki, 2,5 çıxaq 0,5 bərabərdir 2 mol kalium permanganat artıq qaldı. Formulunu yazdım, adını yazdım. Neçə litr qazın əmələ gəldiyini hesablayın. Onda reaksiyaya baxıram. Normalda 4 mol H-xlor, 4 mol nə idi? 16 mol H-xlor reaksiyaya girəndə nə qədər xlor qazı alınır? 5 mol. İndi mən yazmalıyam ikinci məsələni. Yazıram ki, 16 mol H-xlor girəndə 5 mol, yəni 5 vuraq litr dediyi üçün 22,4 litr xlor 2 alınır. 4 mol H-xlor girəndə X alınacaq. X də bərabərdir. 4 dəfə azdırsa, lap siz açıq yazırsınız. 4 vur 5 vur 22,4 bölək 16. Amma bu arada deyim ki, üstünü ixtisar eləyəndə o minus gəlmir azizə. 1, 4, 22,4-ü 4-ə bölərəm. Düşər 5,6, onu da 5-ə vuranda düşür 28 litr. Deməli, oradan 28 litrdə xlor qazı ayrılar. Birinci cavab oldu. 2 mol kalium permanganat artıq qalar. 28 litrdə qazdan alınır. Bu qədər uşaqlar, növbəti izahlarda görüşənədək sizdən xahişim mənə dəstək olmağınızdır. Dəstəyi də necəsiz? İstəyirsiniz, bəyənirsiniz, rəy yazırsınız, ürəyiniz qızarsa, həqiqətən də sizə orada bir balaca bir kəlmədən nəsə öyrənmişsinizsə, çox istərdim ki, öz şəxsi profillərinizdə, statuslarınızda bu videonun linkini paylaşasınız. İnşallah hər birinizə imtahanda uğurlar arzulayıram və necə deyim, zəhmətinizin qarşılığını görməyi arzulayıram. Hər biriniz arzuladığınız yerdə olasınız. Sağ olun, sevirəm sizi, təşəkkürlər.